Bəli, hörmətli tamaşaçılar, bugün Rusiya-Ukrayna müharibəsinin 7-ci günüdür. Səhər-səhər əməkdaşımızdan ən son məlumatları alaq. Əməkdaşımız Mübariz Aslanov hal-hazırda Kiyevdədir və qeyd eləyir ki, orada vəziyyət gərgindir, müharibənin pik həddidir. Özündən eşidək. Mübariz, hər vaxtın xeyir. Hər vaxtınız. Buyur, son məlumatları səndən eşidək. Hər vaxtınız xeyir olsun. Baku TV izləyicilərini paytaxt Kiyevdən. Ukrayna paytaxtı Kiyevdən salamlayırıq. Hazırda yerli vaxtla, Kiyev vaxtıyla səhər saat 8-i göstərir. Bu gecə səhərə qədər axşamdan başlamaq etibarilə Kiyevin şimal-şərq istiqamətində yaxın rayonlarda, hətta durduğumuz yerə yaxın rayonlarda artilleriya hücumları və diversiya hücumları davam edib. Bildiyiniz kimi, ötən gün axşam gecəyə doğru Kiyevin hazırda durduğumuz yerdən cəmi 4-5 kilometr məsafədə yerləşən Tiris rayonundakı teleqüllə 2 dəfə aviyabombaya məruz qaldı, aviyasiya ateşinə məruz qaldı. Demək, həmin ərəfədə onun yaxınlığında yerləşən Babi Yar ziyarət kompleksi var. Babi Yar ziyarət kompleksini ziyarət edən bir ailənin 5 üzvü, tamamilə bir ailə yanaraq məhv oldu. Bundan başqa gecə səhərə qədər Kiyevdə şimal şərq istiqamətində, əsasən Podolsk rayonu istiqamətində diversiya hücumları davam edib. Xüsusilə Rusiya Silahlı Qüvvələrinin nəzarətinə keçən Hostomel, Qarninçi, Buça şəhərlərindən oradan Kiyev istiqamətinə artilleriya atəşləri, aviya zərbələr davam edib. Ukrayna Silahlı Qüvvələri Başkomandanlığının məlumatına görə gecə səhərə qədər Rusiya tərəfdən 11 diversiya desant komandiri məhv edilib, 2 Su-24 və Su-25 təyyarələri vurularaq məhv edilib. Bundan başqa Ukrayna üzrə hazırda da hücumlar, verilən məlumata görə hücumlar davam edir, xüsusilə diversiya qrupları tərəfindən. Raket zərbələri endirilir mübariz, yoxsa necə? Bunlar aviya zərbələrdən və raket zərbələrindən ibarətdir. Yəni, hamısı bir yerdə, yəni ardıcıl olaraq aviya zərbələr də indirirlər, raket zərbələr də indirirlər. Bəs əhali necə? Əhalinin təxliyəsi aparılır, yoxsa onlar sığınacaqlara yerləşdirilir? Onlar əsasən sığınacaqlara yerləşdirilir. Məsələn, ötən gecə, gecənin yarısı, Ukrayna, Kiyev şəhərinin kənarında Beli Serkov deyilən yerdə, Ağ Kilçə deyilən yerə diversiya qrupları tərəfindən, münamiyyot atanlardan və qrant amiyyotlardan, ümumiyyətlə, kiçik tipli raketlərdən atəş açılaraq bir neçə yaşayış binası tamamilə məhv edilib. Xoşbəxtlikdən həmin binada binanın sakinləri əvvəlcədən zirzəmiyə köçürüldükləri üçün insan tələfatı demək olar ki, hələ ki, qeydə alınmayıb. Kiyev əhalisi, əsasən vilayət və şəhər əhalisinin əksər hissəsi dedikdə vağzalda aktivlik hissi olunur. Lvov şəhərinə, ölkənin qərb hissəsinə köç eləməyə çalışırlar, axın eləməyə çalışırlar. Bundan başqa Ukraynanın vilayətlərində də şiddətli döyüşlər davam edib. Bu, xüsusilə Xarkov istiqamətində qeydə alınıb. Son bir sutqada Xarkovda 10 nəfərinin ölməsi, 30 nəfərin isə yaralanması qeydə alınıb ki, bunlardan biri azyaşlı uşaqdır. Hazırda Xarkovun şəhərin özündə şiddətli döyüşlər gedir. Xüsusilə artilleriya atəşinə bu müşahidə olunur. Bundan başqa Mariupol şəhərində də vəziyyət çox kritikdir. Bildirilir ki, Rusiya silahlı qüvvələrinə məxsus desant qüvvələri artıq Mariupola daxil olub. Bu səhər saatlarında mən sizinlə efirə çıxmamışdan təxminən bir saat əvvəl oradakı həmvətənlərimizdən aldığım məlumata görə Mariupol şəhərinin mərkəzi bazarı güclü aviya zərbiyə məruz qalaraq tamamilə alışıb yanıb. Hazırda da yanğın orada davam edir. Bundan başqa Nikolayev istiqamətində də Rusiya silahlı qüvvələrinin hücumu davam edir. Nikolayevə yaxın olan Odessa vilayətində də Qara Dəniz istiqamətində Rusiya silahlı qüvvələrinin artilleriya atəşi ilə və desant qüvvələri ilə hücumları davam edir. Eyni zamanda bu gecə, yeri gəlmişkən, bu gecə saatlarında Kiyevin 150-200 kilometrində yerləşən Jitomir şəhərinə də aviya zərbələri və raket zərbələri indirilib. Nəticədə 8 nəfərin öldüyü, 16 nəfərin yaralandığı bildirib, 6 nəfər uşaq isə dağılan binanın zirzəmisindən xilas edilib. Azərbaycanlılarla bağlı? Ukrayna Silahlı Qüvvələrin baş komandanlarının bildirdiyi məlumata görə Ukrayna ordusu edilən hücumları tam dəf etməyə qadirdir və dəf edir. Azərbaycanlılarla bağlı məsələ o yerdədir ki, bugün yerli vaxtlar saat 12, gündüz 12-12-də Ukraynanın Kiyevin mərkəzi dəmir yolu vağzalından təqribən 1000 nəfər Azərbaycanlının
Moldova sərhədinə qatarla Moldova sərhədinə yola salınması nəzərdə tutulub. Azərbaycanlıların təxliyəsi ilə bağlı problem var. Problem ondan ibarətdir ki, hazırki müharibə şəraitində çox qəribə bir müharibədir. Bu heç dinc əhalinin köçürülməsi üçün, evakuasiyası üçün heç bir koridor verilmir. Yəni məsələn, əgər Xarkovdan Kiyevə, Kiyevdən Moldova və Polşa sərhədinə bizim Azərbaycan səfirliyi və yaxud da ki, diaspor bunu təşkil edirsə, onların yoldakı təhlükəsizliyini heç kim zəmanət vermir. Məsələn, bir əhvalatı mən efir vasitəsilə xatırlatmaq istəyirəm. Ötən gün bir azərbaycanlı Dnepr vilayət şəhərindən Kiyev şəhərinə gələrkən, halbuki o 5-6 saatlıq yordu, onu 10 saatdan çox vaxta gəliblər. Buna səbəb tez-tez qatarın keçdiyi ərazinin artilleriya ateşinə tutulması, fasilələr və həyəcan siqnalları olub. Yəni, mülki əhalinin evakuasiyası üçün, köçürülməsi üçün, təxliyəsi üçün heç bir koridor verilmir. Müharibə sanki nəzarətdən çıxır. Çox vacib bir informasiyanı çatdırdın hazırda. Bəs belə bir situasiyada bizim azərbaycanlılar bir-biri ilə əlaqə saxlaya bilirlər yoxsa yox və ümumiyyətlə sənin özünün azərbaycanlılarla əlaqən var orada? Mənim özüm maksimum şəkildə azərbaycanlılarla əlaqəm var. Öz olduğum yerdə hazırda təhlükədədir. Mən elə yeri gəlmişim, bayaq da xatırlatdım. Ötən gün vurulan teleqüllə hazırda, mən onu əlimlə göstərmək istəmirəm, hazırda mən durduğum yerdən 3-4 kilometr məsafədədir. Yəni, mən onu o aydın şəkildə hiss etdim. Sanki elə hiss elədim ki, həyətə düşüb, yəni qaldığım yerə düşüb. Bundan başqa, Azərbaycanlılarla əlaqəyə gəldikdə biz bir-birimizlə daim əlaqədəyik. Nəinki mən onlarla, onlar da mənə əlaqə yaradırlar. O maksimum şəkildə əlaqədə. Amma bu əlaqə, belə deyək də, mənim Xarkov şəhərində, Odessa şəhərində, Nikolayev şəhərində və yaxud da ki, Kiyevdə biz bir-birimizlə əlaqə yaratsaq da, onların bura gəlməyə və yaxud da ki, insanların buradan, azərbaycanlıların buradan hər hansı bir yerə təxliyə olunması üçün bu təhlükəsiz zəmanətin əldə olunması demək deyil. Bu təhlükəsiz zəmanətin qarşı tərəf, müharibə aparan tərəflər verməlidir. Koridor verməlidir ki, mülki əhali bu ərazidən çıxarılsın. Heç kimdən bir cavab yoxdur. Məsələn, yeri gəlmişkən, xatırladım bir faktı da nəzərinizə çatdırım. Ötən gün aldığım məlumata görə hələ ki onların adı, familiyası tam dəqiqləşdirilir. İki azərbaycanlı evdən çıxıb səhər-səhər Kiyev vilayətində. Hələ də sırağa gün səhər-səhər. Hələ də tapılmır. Bundan başqa biz artıq o məlumat bizdə də gedib. Dnepropetrovsk vilayətinin Kirovoy Rog şəhərində bir azərbaycanlı çox qəribə paradoks bir səbəbdir. Ukrayna silahlı qüvvələrinə yardım ərzağı apararkən geri qaydan zaman yanlış anlaşılma nəticəsində vurulub. Yanlışlıq səbəbi ilə vurub öldürüblər onu. Yəni bu kimi faktların bilirsiniz, bu kimi faktların baş verməsi burada qaş göz arasında, yəni bir su içimi kimi bir şeydir. Yəni vəziyyət bu qədər nəzarətdən çıxıb. O bu baxımdan, yəni biz azərbaycanlılar bir-birimizlə əlaqə yaratsaq da bir yerdən digər yerə evakuasiya üçün, təxliyə odulması üçün təhlükəsiz zəmanəti yoxdur. Buna da heç kim vermir. Məsələn, bir daha xatırladım. Bunu həm şey efirdə xatırladıram. Bir daha xatırladım. Məsələn, Kiyevdən Moldova sərhəddinə 1100 kilometrdir. Bu 1100 kilometr kifayət qədər məsafədir. Və bu 1100 kilometr məsafədə onlarla şəhər, yüzlərlə rayon var. Hər rayonu, hər şəhərə də burada artilleriya ateş açılır. Diversiya qrupları ilə mübarizə gedir. Qarşı tərəflər bir-birindən şiddətli, ağla gəlməz silahlarla atışırlar. Bu ərazidən, 1000 kilometr ərazini bu şəkildə gedib Moldova sərhədinə çatmaq nə dərəcədə təhlükəsizliyi artıq yəqin ki, izləyicilər bunu öz nəticəsi qoyur. Məlum məsələdir. Amma sənin tanışların arasında, yəni azərbaycanlılardan təxliyə olunanların sayı çoxdur, yoxsa necə? Mənim tanışlarım arasında təxliyə olunanlar var. Əlbəttə ki, onlar artıq, hətta onlardan Azərbaycana gedib çatanlar da var. Bir qismi də bugün saat 12 radələrində, eyni zamanda yer gəlmişkən bir informasiyanı xatırladım. Bugün axşam radələrində Xarkovdan, bildiyiniz kimi Xarkovda ən ağır döyüşlər gedir, yəni ağlaşılmaz dərəcədə döyüşlər gedir. Orada yer gəlmişkən bu informasiyanı da xatırladığım kimi deyim, son bir sutkada Xarkovda 60-62 inzibati və yaşayış obyekti partladılaraq yanıb. Bunlar hamısı şəhərin mərkəzində baş verir. Yəni Xarkov 2 milyon yarımlıq bir şəhərdir. Belə bir şəhərdə baş verir. Həmən ərazidən qatar çıxması gözlənilir. O qatarda bir neçə vaqonun azərbaycanlılar üçün ayrılması ilə bağlı səfirlik müəyyən işlər görülür. Gözlənilir ki, o qatar çıxsın və bu axşam o qatarla da mən tanıdığım azərbaycanlılardan inşallah ki, çıxanlar olacaq Kiyevə doğru. Buradan da ya Polşaya, ya Moldova sərhədinə getmələri nəzərdə tutulur. İnşallah ki, Allah köməyiniz olsun. Ən son məlumatları sizdən almağa davam edəcəyik. Mübariz, çox sağ olun. Sağ olun.